اللهم كن لبنيك لتت ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا. Bugünkü bəhsimiz, bugünkü söhbətimiz tohidin mərhələləri barədədir. Biz Allahın sübuti sifətlərini danışdıq, səlbi sifətlərini danışdıq və çox önəmli və gözəl məlumatlar əldə elədik keçən dərslərimizdə. Bugünkü dərsimiz tohidin mərhələləridir. O mərhələlər ki, əvvəla tohid nədir? Tohid Allahı tək və yeganə bilmək, həmçinin o sifətlərdən Allahı münəzzəhləşdirmək. Tohid nədir? Tohid Allahı tək bilməkdir, yeganə bilməkdir. Şəriki olmamağına etiqad bəsləməkdir və o sifətlər ki, Allah üçün nasəzadır, Allahı o sifətlərdən uzaq bilməkdir. Tohid babudur. Tohid odur ki, deyəsən, Allah təkdir, həmçinin də Allaha məxluq sifətləri yapışdırasın. Əli əleyhissalatu vəsəlam buyurur, Əvvəlu ibadətillah mərifətu. İbadətin əvvəli Allahı tanımaqdır, mərifət. İbadətin əvvəli, bəndəçiliyin əvvəli, ibadət, bəndəçilik, bəndəçiliyin əvvəli Allahı tanımaqdır. Və əslu mərifətillah tohidu. Mərifətin əsli, mərifətin əsası, mərifətin kökü, ona ki, həqiqi mərifət deyərlər. Mərifətin əsası Allahı tək və yeganə bilməkdir. Bəs mərifətin əsli nədir, kökü nədir? Allahı tək və yeganə bilməkdir. Və nizam-ı tohidillah nəfyü sifat, nəfyü sifat-ı aleyhə. Allahın tohidi, yəni tohidin əsası belə deyil, tohidin əsli, tohidin qanun qaydası budur ki, sifətləri Allaha layiq olmayan sifətləri, Allaha da olmayan sifətləri ondan uzaq biləsən. Allahdan uzaq biləsən. Bir şəhadətil uqul, niyə? Çünki deyir, niyə? Deyir, bir şəhadətil uqul, ənə kullə sifətin və mosufin məxluq. Deyir, çünki ağlın şəhadəti budur ki, ağlın verdiyi şəhadət budur ki, İnsan beyninə gətirdiyi təsəvvürlər, insanın düşündüyü hər şey məxluqdur. Hə, Nihat? Tohidin əsli nə oldu? Tohidin əsli. Tohidin kökü, tohidin mərkəzi, tohidin əsası, təşkil elədiyi şey odur ki, insan sifətləri, vəsfləri Allahdan uzaq bilsin. Niyə? Çünki insan ağlının düşündüyü, təsəvvür elədiyi, vəsf elədiyi hər şey məxluqdur. Anladın? İnsanın beyninə gətirdiyi hər şey məxluqdur. Və beyninə gələni də Allaha aid edə bilməzsən. Beyninə gələni də Allaha aid eləsən, onda Allah da oldu məxluq. Ona görə əleyhissalam gönlə boyda mühtəşəm cümlə işlədir ki, tohidin İbadətin əsli tohid, Allahı tanımaqdır. Allahı tanımağın əsli mərifətullah, Allahı tək bilməkdir. Allahı tək bilməyin əsli sifətləri, vəsfləri ondan uzaq bilməkdir. Çünki düşünülən, təsəvvür olunan hər şey məxluqdur. Ardıcə nə buyurur? Ardıcə buyurur ki, və şəhadəti kulli məxluqin ənə ləhu xaliqən leysə bisifətin və la musufin. Deyir, vəsf olunan hər şey, təsəvvür olunan hər şey, sifətlənmiş hər şey şəhadət verir ki, onların hər birinin bir sifəti, sifətsiz, vəsfsiz bir xalidləri var. Yəni, musufat, vəsf elədiyin hər şey. Ümumiyyətlə, bu aləmdə hər nə var, vəsf olunur da. Ona bir şey deyirsən, tərifdən zaddan qoşsan, adın qoşsan, vəsf edirsən də. Hər şey özü şəhadət verir ki, onları yaradan xaliq bütün vəsflərdən uzaqdır. Əgər vəsflər özləri bunu iqrar edirlərsə, Allah təbarəkə və təalaya sifət vermək olmaz. İndi bizim bugünkü dərsimiz nədir? Bizim bugünkü dərsimiz tohidin mərhələləridir. Allahın yeganəliyi nələrdə? Hansı mövzularda? Bir, məbudluqda, ilahilikdə.
Allahlıqda, ibadət olunmasılıqda, necə deyim, Allahı tək bilmək. Baxız, və ilahukum, hansı ayədir? Bəqələ 163. Və ilahukum ilahun vahid, la ilaha illahu vərrəhmanur rəhim. Sizin ilahınız, sizin pərəstiş elədiyiniz Allah təkdir, yeganədir və ondan başqa bir ibadətə layiq məbud yoxdur. Rəhimlidir, rəhmandır və rəhimdir. Məbudluqda tohid, yəni Allahdan başqasına ibadət eləmək olmaz. Yalnız və yalnız Allaha ibadət olunmalıdır. Yeganə məbud odur. Allahdan qeyrisinə ibadət eləmək olmaz. Rəbb olmaqda, yəni rububiyyətdə məqamındakı tohid. Qul, əğeyləllahi əbiqi rəbbən və huvə rəbbun, rəbbu kulli şeyin və la təksibu kullu nəfsin. De, Allahdan başqa bir şəxsi özümə pərvərdiyar seçimmi? Halbuki o, hər bir şeyin pərvərdiyarıdır. Ənam surəsi, ayə 164. Yəni, pərvəriş verən, tərbiyə eləyən, pərvərdiyar o deməkdir də. Yetişdirən, böyüdən, inkişaf elətdirən, formaya salan. Yəni, bu məsələlərdə də Allaha tək bilmək. Allaha şərik qərar verməmək. Bildiniz? Bu mövzuda da. Yəni, tohid yəni nə? Tək Allahlılıq yəni budur da. Yəni, şərik qərar verməmək Allaha kimisə və nəyisə şərik qərar verməmək. Xəlq etməkdə tohid, yaratmaqda tohid. Allahı xəlq etməkdə yek biləsən ki, xaliq yalnız Allah təbarəkə və təalladır. Hamımızı yaradan odur. Bizi qeyrisi yaradıb, Allah yox, başqası yaradıb. Bu fikirdən uzaq olmaq, tohid, Allahı tohiddə bərabər bilmək. Ki, Yusuf surəsinin 39-cu ayəsində buyurur ki, pərakəndə vəziyyətdə olan məbudlar yaxşıdır, yoxsa yeganə və qəhhar olan Allah ki, Xudavənd-i Müteal bunu bəyan eləyir bizə. Qulillahu xaliqü kulli şeyin və huvəl vahidul qəhhar. Denən ki, hər bir şeyin yaradanı Allahdır, o yeganə və qəhhardır. Rəd surəsi ayə 16. İbadətdə olan tohid وَالَّذِينَ يَدْعُونَ مِنْ دُونِ اللّٰهِ لَا يَخْلُقُونَ شَيْئًا وَهُمْ يُخْلَقُونَ ki, bu, o xaliqliyə aid olan ayə idi. Buna aid olan ayə budur, ibadətdə olan tohid. Yəni, ibadətdə yalnız və yalnız Allaha ibadət olunmalıdır. قُلْ اَتَعْبُدُونَ مِنْ دُونِ اللّٰهِ مَا لَا يَمْلِكُ لَكُمْ بَرًّا وَلَا نَفَعًا deyir, denən onlara elə bir şəxsə, elə bir varlığa bəndəçilik eləyirsiniz, elə bir varlıqlara ibadət eləyirsiniz ki, onların heç özlərinə ziyanı və zərəri yoxdur. Həzrət İbrahim əleyhissalam bütləri qoyurdu çininə, axı əmsi Azər büt düzəldən idi. Həzrət İbrahim peyğəmbəri də düzəldirdi, axı bütlərdən düzəldirdi. Amma nə edirdi? Satanda deyirdi ki, cəmaat büt satıram, nə xeyri var, nə ziyanı var, nə yemək yer, nə su içir, nə danışır, nə susur filan və belə sözlər deyirdi. Yəni cəmaatı ayıltmaq istəyirdi. Yəni büt satıram, Allah satıram, amma nə xeyri var, nə ziyanı var. Bəs ibadətdə də tohid olmalıdır ki, yalnız və yalnız Allaha ibadət olunmalıdır və ibadətdə Allaha şəhz kimi şərik qərar verməyəsən. Əmir və hökümdə tohid. Həqiqətən xəlq və əmir ona məxsusdur. Allah buyurur, hökümlər, əmirlər Allaha məxsusdur. Bütün aləmlərə pərvəriş verən Allah uca mərtəbəli, uca məqamlıdır. İnil hukmu illa lillah, bəli. Hökm Allahdan başqası üçün deyildir. Yəni, hökm yalnız və yalnız Allaha məxsusdur. Sonra, qorxu və xəşiyyət məqamında olan tohid. Yəni, qorxmaq da lazımdırsa, qorxu da lazımsa, o da yalnız və yalnız Allahdan olmalıdır. Allah, tək insan Allahdan qorxar. Fəla təxafuhum və xafu in kuntum müminin. Buyurur ki, onlardan qorxmayın, yalnız məndən qorxun, əgər imanınız varsa. İmran surəsi 175-ci ayəsi. Yəni, tohiddə xəşiyyət. Xovda və xəşiyyətdə Allahı tək bilmək. Başqa bir dənə ayə var. Fəla təxşəvun nasə vəxşəun, belə isə cəmaatdan qorxmayın və yalnız məndən qorxun. Maidə surəsi ayə 49. Hədislərdə var, məndən qorxmayan hamıdan qorxar. Məndən qorxan heç kimdən qorxmaz. Sonra mülkdə olan tohid. Yəni mülk, mal, hər şey, sərvət, insan düşünə ki, əlinə gələn hər şey, qazancı filanı, bunların hamısını onun üçün hazır edən, onun üçün yığan kimdir? Allah təbarəkə və təaladır. Yəni, mülkdə də
ruzuda da, mülkdə də hər şeyin sahibini kimi bilə? Allaha bilə, tək bilə Allahı, tək bilə, ki, hər şeyin sahibi odur. Və qudil hamdülillahilləzi ləm yəttəxiz vələdən və ləm yəkun ləhu şərikun fil mülk. Deyir ki, de, həmd olsun o Allaha ki, övladı olmaz, yəni övladı yoxdur və mülkdə, mülkdə, malda, hər şey ki, yəni var mülk sayılır da, bu mülkdə heç bir şəriki yoxdur. Yəni, mülkü kimindir? Tək Allahındır. Yəni, mülk yarıba-yarı bölünmür. Mülkün yarısı Allahındır, nəuzubillah, yarısı bir başqasındır. Allah mülkdə də tohiddir, təkdir. Bütün mülk Allahındır. Əgər sən mən bugün mülküysə, biz də Allahındır. Allahın mülküyük. Məsələn, bir nisbi mülk var, bir mütləq malik var, bir nisbi malik var. Mütləq malik, sahib, bir də var nisbi. Məsələn, deyirik ki, nə deyim sizə bir dənə? Deyim ki, məsələn, atın palanı. Atın palanı. Palan kimindir? Atındır da, düzdür. Atındır, kimindir soruşuram. Atındır, düzdür. Amma at özü gedib, onu bazardan özü alıb özü üçün, gələ bu 5 manatı palanı vermənə, yox. Kimi alıb onu qoyub onun üstünə? Yəsi. Düzdür indi palan atındır, heç bir adam götürüb belinə palan vurmaz. Amma ona nə deyərlər? Ona deyərlər nisbi malikdir, bildin? Onun yəsi var axı. Bax, aləm bu, hər şey bab beləncindədir. Yəni, biz düzdür gedirik, nəyisə alırıq, eləyirik özümüz ki. Düzdür? Nəyisə keçirdirik, öz mülkümüz eləyirik özümüz ki. Paltar, pul, maşın, telefon, ev, hər şey. Amma nisbi malikdir, nə biz bu anamızına? Mütləq malik Allahdır. Yaxşı? Bütün qüdrət güclər ondan verilir, mənə gedirəm, onları ələ gətirə bilirəm. O gücləri, qüdrətləri verməsə, mən gedib onları ələ gətirməyəcəm. Öz mülkümə daxil edə bilməyəcəm. Sonra, xeyir və zərərin maliki olmaqda tohid. Yəni, bütün xeyirlərin maliki Allahdır. Yəni, bütün xeyirlərin. İndi diqqət buyuruz. Qul la əmliku li nəfsi nəfən və la zərrən illə maşa Allah. Quran ayəsidir. Ənraf surəsi, ayə 188. Demən, öz nəfsim üçün heç bir xeyir və ziyana malik deyiləm. Yalnız Allahın istədiklərindən başqa. Diqqət buyuruz. Yəni, mütləq qüdrəti təzədən qeytərir Allah təvarəkə və təalaya. Ruzu verməkdə tohint ki, ruzlər də ancaq və ancaq Allahdan bizə yetişir. Qul mən yərzuqukum minə səmavati vəl ərz. Qulillah. Allah özü deyir Peyğəmbəri. Denəndir olaraq göylərdən sizin üçün ruzunu yetirən kimdir? De Allahdır. Yəni, ruzlər də tohid biləsən Allah. Bu məsələdə də Allahı yek biləsən, tək biləsən. Şərik qərar verməyəsən. Bunlar hamısı tohidin mərhələləridir. Əmmən havəllədi yərzüqüqüm in əmsəkə rizqətin. Əgər Allah öz ruzusunu sizdən alsa, kim sizə ruzu verər? Mülk surəsi ayə 21. Çox maraqlı cümlələrdir bunlar. İnsan gərək haqqında düşünsün ki, birdən Allah təbarəkə və təala birinin ruzusunu kəssə. Bütün varlıqlar hamısı yığışsa, ona ruzu verə bilərlər. Heç kim bunu edə bilməz. Heç kim edə bilməz. Əlbəttə, Allah təbarəkə və təala bu işləri yerinə yetirməkdən özün uzaq eləyib həmişə, yəni eləməz. Sonsuz mərhəməti və rəhməti sahib olan Allah ən pis insanların belə ruzusunu verər. Ən pis adamların da ruzusunu verər. Hətta bəzən Allah təbarəkə və təalanın ruzu verməyi bəladır. Allahın ruzu verməyi bəladır bəzən. Qabağın doldururuz, sabah bunun məhşərdə, qiyamət günündə Allah qabağında deyən söz, deyəcək sözü olmasın. Ki, desin ki, mən filan şey istəmişdim, baş vermədi. O, bəzi adamları görsünüz televizorda, ekranlarda. Allahımdan deyir, çox razıyam, nə istəyirəm, verir. Görmüşsünüz o adamlarda, yəqin ki. O, bədbəxt bilmirəm, o bəladır bəlkə də. Allahdan çox razıyam, ömrümdədir, nə istəmişəm edib. Burada nəsə əngəl var, burada nəsə müşkül var. Demək, sən bir şeysən ki, bir cürə bilirsən ki, Allah təbarikə və təala sənin üçün əl yeri saxlamır qiyamət günü ki, sənə bilən xeyir versin orada. Əl yeri saxlamır. Çünki Allah təbarikə və təala hər şeyi
hər şey dəqiqliyi ilə idarə edir. Sabah məhşərdə desə ki, mən filan şey istədim, vermədim mənə. İndi onun əvəzində, məsələn, mən burada bir şey elə, burada bir günahımı azalt filan, Allah saxlamır olar sənə şeylər olar. Deyir, nə istəmsən, vermişəm. Dünyada nə istəmsən, vermişəm. Bütün dünyanı vermişəm sənə. Amma axirətdən sənə pay saxlamamışam. Pay saxlamamışam. Sən mömin deyirsən ki, sənin bir hacəti yerinə yetirim, o birisini yerinə yetirməyim, əvəzində qiyamətdə bir şeylər verim sənə. Möminlər hədisdə var da, bir adam dua eləsə, onun duası müstəcəb olmasa, deməsin Allah mənim duamı qəbul eləmədi, deməsin. Çünki əvəzində başqa şeylər eləyəcəm onun üçün. Heç kim deməsin, mən dua elədim, duam qəbul olmadı. Möminlərə deyir. Çünki onun əvəzində mən onu cübran eləyəcəyim qiyamət günü, başqa şeylər eləyəcəyim. Ya günahlarını azaldacağım, ya dərəcəsini qaldıracağım, ya cənnətdə məqamın böyük bir məqam verəcəyim ona. Təvəkkül eləmək də təvhid. Təvəkkül mövzusu ümumiyyətlə çox dərin bir məsələdir. Arxalanmaq. Yalnız Allah təbarəkə və təalaya arxalanmaq. Ancaq Allaha sökənmək. Ancaq Allahdan ümid bəsləmək. Ancaq Allahdan istəmək. Ancaq Allahı fikirləşmək və heç kimin qapısına getməmək, heç kimə üst tutmamaq. Yalnız və yalnız Allaha təvəkkül arxalanmaq. Və təvəkkəl aləllahi və kəfə billahi vəkilə. Arxalan yalnız Allaha, çünki ən yaxşı vəkil olmağa kifayət edəcək şəxs yalnız və yalnız Allahdır. Vəkil olmağa, vəkalət götürdür. Arxalan mənə, təvəkkül elə. Mənə arxalan. Yusuf Peyğəmbər deyir ki, mən deyir, baxırdım qardaşlarıma, deyirdim, mən 10 dənə qardaşım var. Benyamin soru olub da. 10 dənə qardaşım var mənə. Mən belimi kim yerə vurarsın? Uşaq idim, bu təfəkkürlər deyildim. Allah dedi ki, sən İsmət məqamında olan adamlardan olacaqsın. Sən peyğəmbərsən. Sən olmazaq belə söz demək. Sən peyğəmbər olacaq adamsan. Sən qardaşların haqqında belə fikirləşirsən, indi gör qardaşların baş boyuna olacaqsan. O 10 dənə qardaş ki, sonra arxalanırdın, onlar səni özü götürüb atacaqlar qoyunun içində. Onlar özləri gətirib səni atacaqlar qoyunun içində. Ki, həmən 10 dənə qardaş götürdülər Həzəti Yusufu. Attılar qoyunun içində, gəldilər atasına dedilər ki, canavar yiyib. Təvəkkül eləyə, yalnız insan, Allah. Təvəkkül məqamında da Allahı yek bilə. Bütün qapıları üzünə bağlayıb, bir qapı açsa da Allahın qapısı. Ki, onu, ancaq onu arxalana. Allahu la ilaha illahu və aləllahi fəliyyətəvəkkəlil müminat. Allahdan başqa heç bir məbud yoxdur. Belə isə müminlər yalnız Allaha təvəkkül eləsünlər. Ancaq Allah təbarəkə və təalaya arxalansınlar. Və mən yəttəqillah yəcəlləhu məxrəcən və yərzüqhu min heysulla yəhtəsib və mən yətəvəkkəl aləllah və həsbu innəllaha balığı əmri qəccə aləllahu likulli şeyin qədra. Hər kəs təqvalı olsa Allah onun üçün bir cığır açar, ağlına gəlməyən yerdən onun üçün ruzu göndərər. Diqqət buyurursan, ağlına gəlməyən yerdən onun üçün ruzu göndərər. Hər kəs ona sökənsə, ona təvəkkül eləsə, ona arxalansa, o ona bəs edər. Allah hər işi sona çatdırandır və hər şey üçün bir də əndazə qoyur. Bir əndazəsi var hər şey. Çıxmaz o əndazəni, çırsın özü çıxa bilməsin əndazə. Əməl məqamında təvhid, yəni insan yerinə yetirdiyi əməli yalnız və yalnız Allah üçün eləyə və Allahı o məqamda şərik qərar verməyə, Allahı da yeganə bilə. Sırf ancaq təbarəkə və təala üçün. Və mə li əhədin indəhu min ni'mətin tudza illə btiğəə vəc rəbbihil ələ. Bir şəxs üçün onun yanında elə bir neymət olmamışdı ki, ona əvəz verilsin. Yalnız öz yüksək məqamlı pərvərdigarın vəcinin razılığını istəyənlərdən başqa. Yəni, kimin üçünsə hansısa bir əməl yerinə yetirəsən, Allah deyir, o, belə bir şey yoxdur ki, kimsə geçsin, kimin üçünsə, kimə görəsə, hansısa bir əməl yerinə yetirsin, onun əvəzində böyük mükafat qazansın. Belə bir şey yoxdur, deyir. Yalnız və yalnız Allah üçün əməl yerinə yetirənlərin əməlinin mükafatı var. Görsən, bir insan namaz qılsa, riya eləsə, kiməsə göstərsə namazını, namaz qılanlıq elini, namaz qılmaqlığını, o namazı batıldır. Yoxsa fəqihlər hamısı yazır ki, o namazı batıldır. Sədəqə versin, sədəqə verir. Hələ batıldan əlavə günah var, təsəvvür elə. Təsəvvür elə, bir adam namaz qılmaqla günah qazanır. Namaz qılmaqla günah qazanır. Namaz qılmaq bu adama günah. Yəni, nə, rüya elirdi, ona buna göstərmək üçün qılır. Allah üçün qılınır.
Elə bil ki, o bunun sahabı verəcək ona. Sahabı verən Allahdır da. Biri var imiş, elə riya edilmiş namaz qılanda. Bir dəfə ömründə deyir ki, gedin məsciddə, heç kim olmayan yerdə, bir dəfə Allah üçün namaz qıl. Bir dəfə heç olmasa Allah üçün namaz qıl. Daha heç kim yoxdur, özümü heç kimə göstərmiyim. Gəlir Allahu Əkbər deyir, başlayır, bir də namaz üstündə görür qapı cırıldadı. Kimsə girib içər. Başlayır təzədən, belə avazla, nə bilim, məxrəclə, filanla, adabla, əyilib, asta-asta gedir, asta-asta qalxır, uçur da, əlində bu filan. Namazı qıbtarandan sonra dönür, görür ki, pişiymiş. Deyir, ömründə bir dəfə Allah üçün namaz istədim qılım, onda pişi üçün qılınır. Biri olur, namaz üstündə olur, qıraqdan biri deyir ki, bu nə qəşəyi namaz qılır? Namazın üstündə dönürdür ki, səhələ mənim dəstə namazımı görəsən. Namazın üstündə dönürdür. Bu, əməldə də mükafatı yalnız və yalnız Allah verər. Tohid biləsin. Əməldə də tohid. Təsəvvürə bir dənə fərdi namazdır, bir dənə fərd. Allah namazları ictimai qərar verir. Görürsünüz, vacib namazlara bax. Düzdür, fərdi namazımız çoxdur bizim. Demirəm. Amma təkid olunmuş namazdır da, gecə namazı düzdür. Sübh namazıdır, vacibdir. Amma Allah xoş deyir, onu necə qılasan? Fərdi yoxsa cəmaatla? Cəmaatla qılmağı xoş deyir. Zöhrəsir. Şam xıftən vacibdir, ehtiramı çoxdur, hörməti çoxdur. Vacibdir. Gecə namazı milyardən olsun, iki ülkət sübh namazının yerini verə bilməz. Ha, qarışdırmayaq. Çünki bu vacibdir, o müstəhəbdir. Heç bir müstəhəb vacibi yerini tuta bilməz. Amma Allah təbarikə və təala fərdi namaz verib, qərar verib bunu tək. Sən ol, sən Allahın olsun, səni görən olmasın. Bilməsinlər sən, yəni şey, gecə namaz qılırsan, ya qılmırsan. Bildin necə? Ümumiyyətlə heç bilməsinlər sən, gecə namaz qılansan, ya qılan deyirsən. Fərdi olsun, sənin Allahın arasında olan şey olsun. Yə, bunu da görsən, bildirir, başlayır ki, bəli, bax, mən bilənəm. Axırıncı da budur ki, diqqət yetirməkdə olan tohid. Yəni, diqqət yetirdikdə də Allah təbarəkə və təalaya diqqət edirsənsə, diqqəti yönəltmirsənsə Allaha, tohid qərar verəsən onu. Caydırmayasan o diqqətdən, başqalarına onu sərf eləməyəsən o diqqəti. Ola bilər də şeytan amanda, şeytanın heç kim şeytanın əlindən amanda deyir ki, Allah üçün başlayırsan, diqqəti Allaha yönəldirsən. Mən bu işi Allah üçün edirəm. Sonra gəlir də vəsvəsə edir filan. Ağzından çıxardır, bir dənə başqası da bildi. Yəni, işin üstündə diqqətimi yönəldir ki, qobidən görsün, mən bu işi yerinə yetirirəm. Bilsinlər, mən belə işlər görənəm. Qarğa məndə qoz var, deyir, belə şeylə fikirləşmirdi, sən mənə dedin, sən danışandan sonra fikirləşəcək, dirini belə şeyləri. Fikirləşməyin belə şeyləri. Siz elə niyyətinizi tutsaz ki, mən bu işi Allah üçün eləyirəm, Allah üçün yerinə yetirirəm, elə o niyyətdə də qal. Çünki şeytan çox bilmişin biridir. Ayə nə deyir? İnni vəccəhtü vəcihə lillədi fətəras səmavati vəl ərz. Mən yönəlmişəm, mən üzümü tutmuşam. Yerləri, göyləri yaradan yalnız və yalnız Allah. İbrahim peyğəmbərin sözü. Təsəvvür ol o vəziyyətdə. O millət ki, hamısı İbrahim peyğəmbərlə düşmənçilik edirdi. Onların içində bu sözü demək böyük bir dənə kişilik tələb eləyir, böyük bir dənə iman tələb eləyir. Bilirsiniz də, bir dənə ölkədə bir dənə tək Allahlı olub. İndi yoldaşın zadın çıxmaq şərti ilə. Bir dənə tək Allahlı olub, o da Həzrəti İbrahim olub. Belə kafirin içində özdür. Necə kafir? Düşmən kafir. Nəmrud kimilər, onun vəzirləri, onun tabiçiliyində olanlar, onun yaltaqları və s. bütün ölkə, şəhər düşmənçilik eləyir bir dənə adamla. Ha, bir dənə adamla o olanın içində dilinli və cəhd və çiyəlində də ifatəras səmavatı bələs. Mən diqqətimi yönətmişəm yalnız və yalnız o Allaha ki, yeri göyü yaradan odur. O da atırlar, nə bilim, gedir bunların bütlərini sındırır, nə oyunlardan çıxır, qorxmur. Allah Quranda deyir ki, İbrahim əleyhissalam tək ümmətdir. Bir nəfərdir, amma tək ümmət. Bir ümmətə bərabərdir. Təkdir ya, təkdir. Amma mənim üçün bir dənə ümmətdir. Musa aleyhissalatu vəssalam bir nəfər adam öldürür Firavunun qövmündən bir nəfər. Bir dənə adam öldürür. Əli ahır olur. Bir dənə şilləyi öldürür. Şüeybin yanından qayıtmalıdır indi Firavunun yanına. Deyir, mən qorxuram. Mənə Harunu neynə? Vəzir ver. Harunu mənə vəzir ver. Düzdür, ayətdə Quranda ayəs. Harunu ver, qardaşı kömək ver. Qorxur. Amma Həzrət İbrahim əleyhissalatu vəssalam o boyda ümmətin içində təsəvvür elə o. Hamısı Allahsızlar, hamısı müşriklər, hamısı Allaha qarşı çıxmış insanlar. Nəmrud Allaha göyə o xatirə Allah öldürəcəm deyir. Belə bir qövüm təsəvvür eləyin. Başına oyunlar açırlar. O tək canı ilə onlarla mübarizə aparır. Deyir, mən üzümü yönəltmişəm, diqqətimi yönəltmişəm.
yerləri göyləri yaradana. Kullu şeyin halikun illa vəchə Allahın. Çünki vəc üzə deyərlərdə burada məcazi anlamda işlənir ki, o deyir mən üzümü tutmuşam Allahın üzünə, yəni ancaq Allahın üzünə baxıram, məcazi də Allah tərəf, ancaq Allah'a baxıram. Şeyh Vəhid də gətirib ki, kullu şeyin halikun illa vəchə Allahın vəchindən başqa hər şey nədir? Fanidir. Hər şey yoxa çıxacaq. Kullu men aleyha fan ve yabqa vecu rabbike zul celal vel ikram. Bu da bir ayədir. Hər şey fanidir, hər şey puç olacaq, hər şey yoxa çıxacaq. Deyir sənin Rəbbinin vəcindən başqa, üzündən başqa. Yəni asarından, sənin Rəbbindən başqa və əhl-i beytdən başqa hər şey yox olacaq. Hər şey məhv olacaq, gedəcək. Ona görə sən deyir ancaq və ancaq yönəlməlisən Allaha tərəf. Ancaq Allaha tərəf üzünü döndərməlisən. Sən Allaha tərəf deyir üzünü döndərsən, Allah məxluqatın üzünü döndərər sənə tərəf. Sən məxluqata tərəf üz döndərsən, məxluqat. Məxluqatın üzünü Allah səndən döndərər. Məxluqatın üzünü Allah səndən döndərər. Sən Allaha bəndə olsan, Allah hamını sənə bəndə eləyər. Sən əksinə eləsən, əksinə Allahdan uzaq düşsən, xalqdan da uzaq düşəcəksən. Elhamdülillahi Rəbbil Aləmin.